Salam hörmətli tamaşaçılar, dünyaya baxışda sizinlə mən Emil Quliyevəm. Bugün proqramımızda izləyəcəksiniz. Cəmil Həsənli Milli Şuranın sədri seçildi. Ukraynada nümayişlər davam edir. ABŞ qıs araşdırmasına 100 milyon dollar ayırır. Azərbaycan Demokratik Qüvvələrinin Milli Şurası növbəti sessiyasını keçirib. Dekabrın 3-də keçirilən sessiyada prezidentliyə keçmiş namizəd Cəmil Həsənli Milli Şuranın sədri seçilib. Əvvəlki sədr Rüstəm İbrahimbəyov isə fəxri sədr kimi qəbul edilib. Milli Şura habelə sessiya zamanı Azərbaycan hökumətinin dekabrın 3-dən benzin və dizel yanacağının qiymətinin artılması haqqında qərarını qətiyyətlə pisliyib. Şura dekabrın 3-də qəbul edilmiş bəyanatında hökumətin qərarını qanunsuz və ədalətsiz addım kimi qiymətləndirib. Mən qısaca olaraq demək istəyirəm ki, siyasi məhbus problemi doğrudan da bu günləri Azərbaycanın sosial-siyasi həyatının ən ağırlı məsələsidir. Ən azından bu zalda oturanlar və ürəyi bu zalda olanlar hamısı bilirlər ki, bu adamlar saxta ittihamlarla tutulur. Və mən onların adlarının böyük bir hissəsini uyğun bir ki, bura daxil olsunlar. Sessiyada el hərəkatının lideri Eldar Namazov icra aparatının rəhbəri vəzifəsindən istifa verib. Bundan başqa iclasda Ukraynada hadisələrə də münasibət bildirilib. Ukrayna parlamenti baş nazir Mikhailo Azarovun etimadsızlıq səs verməsini rədd edib. Qərar Kiyevdə geniş miqyaslı etiraz aksiyalarının davam etdiyi bir vaxt baş verib. Ukraynalılar günlərdir hökumətin Avropa İttifaqı ilə ticarət razılığını imzalamaması qərarına etiraz olaraq Kiyevdə aksiya keçirir. Nümayişçilər ölkə prezidentinin istifasını tələb edir. Dünən hökumət binalarını ələ keçirməyə cəhd edən nümayişçilərə qarşı göz yaşardıcı qazdan istifadə edilib. 200-dən artıq insan xəsarət alıb. Hazırda rəsmi səfərlə Çində olan Ukrayna prezidenti Viktor Yanukovic, Rusiyanın başçılığı ilə Belarus və Qazaxıstanın daxil olduğu gömrük birliyi ilə bağlı müzakirələrə başlanacağını bildirib. Dünyaya baxış web xəbər bülletenini izləyirsiniz. BMT-nin yüksək rütbəli insan haqları rəsmisi bildirib ki, müstəntiqlərin əldə etdikləri sübutlara əsasən Bəşər Əl-Əsəd və onun ətrafındakı rəsmilər insanlığa qarşı törədilmiş müharibə cinayətlərindən məhsuldurlar. BMT-nin insan haqları rəsmisi Navi Pillay deyib ki, hər iki tərəfin yol verdiyi zorakılıqların miqyası ekspert qrup tərəfindən diqqətlə sənədləşdirilib. BMT-nin müstəntiq qrupu daha əvvəl hər iki tərəfi Suriya hökumətini və üsyançı qrupları müharibə cinayətlərində ittiham etmişdi. İlk dəfə olaraq BMT-nin müstəntiq qrupu Cənab Əsəd daxil olmaqla şübhəli bilinən cinayətkarların siyahısını hazırlayıb. ABŞ dövlət katibi John Kerry NATO Xarici İşlər Nazirlərinin Əfqanistan liderlərini beynəlxalq hərbi qüvvələrin 2014-cü ildən sonra da ölkədə qalmalarına razı salmaq ümidi ilə keçirilən yığıncaqda iştirak edib. NATO-nun ənənəvi Brüsseldə keçirilən 2 günlük sammitinin diqqət mərkəzində təhlükəsizlik məsələləri yer alır. Əfqanistan prezidenti Həmid Karzay təhlükəsizlik barədə yeni müqaviləyə imza atmaq istəməsə də, Birləşmiş Ştatlar yerli hərbi qüvvələrə təlimləri davam etdirmək üçün bu ölkədə 1000 nəfərdən ibarət hərbi qüvvəsini saxlamaq istəyir. Birləşmiş Ştatlar bu ayın sonuna dək razılıq əldə edilmədiyi təqdirdə 12 ildir Əfqanistanda olan hərbi qüvvələrini çıxaracağı ilə hədələyir. ABŞ prezidenti Barack Obama HIV virusunun müalicəsi üçün araşdırmaları artıracaq yeni təşəbbüsə imza atıb. Last month I signed the HIV. Prezident Obama deyir ki, onun administrasiyası HIV və GİTS-ə qarşı yeni müalicə növləri inkişaf etdirmək üçün Milli Səhiyyə İnstitutuna 100 milyon dollar ayıracaq. Cənab Obama bu bəyanatı bazar günü qeyd olunan GİTS günü münasibəti ilə verib. ABŞ lideri habelə bir neçə siyasi təşəbbüslərin uğurlu olduğunu bəyan edib. O, ötən həftə GİTS dərmanları üçün gözləmə siyahısının nəhayət ləğv olunduğunu söyləyib. Prezident Obama həmçinin dünya boyu 6 milyon adamın antiretroviral dərmanlarla təchiz olunması məqsədinə nail olduğunu bildirib. Bugün dünyaya baxışda isə çatdıracaqlarımız bu qədər. Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasından mən Emil Quliyev sizinlə xudahafizləşirəm. Siz Amerikanın səsini həmişə olduğu kimi 3w.amerikaninsesi.org-da izləməyə davam edin. Sabah eyni ünvanda görüşənədək.